Sonuncu sujetimiz isə idmanla bağlı olacaq. Belə ki, kickboksing üzrə Mingəçevir açıq rayon birinciliyi keçirilir. 2 gün davam edən yarışda qalib gələn idmançılar mükafatlandırılıblar. 2 gün davam edən kickboksing üzrə Mingəçevir açıq rayon birinciliyində 200-ə yaxın idmançı iştirak etdi. 13 rayondan olan uşaq, yeniyetmə və gənclər 5 yaş qrupu üzrə qüvvələrini sınadılar. Yarış gözlənildiyi kimi ənənəvi olaraq üst səviyyədə keçirilir. İdmançıların səviyyəsi çox yaxşıdır. Burada bütün yaş qrupunda, bütün 8 dərəcə arasında idmançılar iştirak edir. Az yaşdan ta kişilərə qədər. Yarışda əldə olunan medalların sayına görə ümumi sıralamada Mingəçevir kickboksingçiləri komanda hesabında birinci yerə çıxdılar. Gəncə təmsilçiləri ikinci, Ağdam komandası üçüncü oldu. Qaliblər diplom və medallarla təltif olundular. Bu yarışın keçirilməsində məqsəd isə kickboksing idman növünü inkişaf etdirmək, kütləviləşdirmək, idmançılar arasında dostluq münasibətlərini yaxşılaşdırmaqdan ibarətdir. Qabil Babayev, Bəhruz Musayev, Elşən Əhmədov, Mingəçevir.